Əkinə yararlı torpaq sahəsi var, ancaq həmin ərazilər əkilmir. Buna səbəb isə kənddə suvarma suyunun olmamasıdır. Şəmkir rayonunun 26 kəndinin sakinləri uzun illərdir suyun olmaması səbəbindən əkdikləri sahələrdən məhsul götürə bilmirlər. Suyumuz yoxdur, taxıl əkirik. Yanır, sahənin suyları da yoxdur, su da o cırdaxan arxından da bəri bıraxmır cırdaxan suyu. Yanır da, taxıl burada göz qabandı. Bu taxıllar, bu da qədər su lazım taxıla. Gördüyünüz kimi bir belə əkin sahəsində su yoxdur. Yəni əkin sahəsi əldən gedir yani. Su olsa yaxşı olardı. Əkinlə, biçinlə məşğul olmaq olar. Əvvəllər 8 manatdan biz yaxşı su gətirirdik. 8 manat kanalından su gətirirdik. Bizim bağ idi bu hektarla 450 hektar. Bağ hamısı bağ idi, suluydu. Ondan sonra bizim bu kəhrizər var idi. Kəhrizər. Onun gətirib suluydu. Ondan buraya cəmaat təxminən bir dəfə artıb. Bir dəfə. O su indi qalaqlı sular yoxdur. Cəmaata az olsa çatıra, bizim kənd daxili sular. Əgər o suyu bir gətirə bilsək, 450 hektar biri əkir. Kənd bələdiyyəsinin üzvü Vaqif Allahverdiyev də sakinlərinin sözlərini təsdiqləyib. Bizim suvarılan torpaq sahəsində 450 hektar əkinə yararlı torpaq sahəmiz var. Bugünə kimi su problemi olduğuna görə həmin torpaq sahələri uzun illərdir əkilmirdi. 2016-cı ildə bizim 8 Mart kanalı yenidən işləndi tamamilə. 26 kilometr uzunluğu olan, eni 4 kilometr olan arx. Eni 4 metr olan arx. Demək olar ki, tam işləndi, yararlı vəziyyətə gətirildi. Biz həmən çay, mənbəyi Zəhəm çayından olduğuna görə bu il havalar belə quraqlı keçdi. Çaydan su gəlmədiyinə görə hələ indiyə qədər o çaydan su gətirə bilməmişik. Biz hal-hazırda Şəmkir rayonunun İrmaşlı kəndindəyik. Qeyd edək ki, İrmaşlı kəndində 450 hektar əkinə yararlı sahə olsa da, ondan yalnız 100-120 hektar ərazisi əkilibdir hal-hazırda. Məsələ ilə bağlı İrmaşlı kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliyindən münasibət öyrənmək istəsək də cəhdlərimiz nəticəsiz qaldı. Ümid edirik ki, aidiyyəti qurumlar məsələni araşdırıb problemin həlli üçün tədbirlər görəcək. Cəbri Məmmədov, Kamran Əskibaral, Rüfət Dağıyev, Səs TV, Şəmkir.